Ümummilli lider Heydər Əliyev Qəbələni İsveçrəyə bənzədərək, onun təkrarsız gözəlliklərinin burada turizmin inkişafı üçün təbii imkanlar yaratdığını vurğulayıb. Qeyd edək ki, Qəbələdə hazırda 100-dən artıq turizm obyekti fəaliyyət göstərir. Nazirlər Kabinetinin qərarı ilə rayonun 93 tarixi abidəsi dövlət mühafizəsinə götürülüb. Qəbələnin 8 memarlıq və 53 arxeoloji abidəsi ölkə əhəmiyyətlidir. Hazırda yay turizm mövsümüdür. Hər gün Qəbələyə həm ölkə daxilindən, həm xaricdən çoxlu qonaqlar gəlir. Bəs burada cari ekoloji vəziyyət necədir? Yollar, küçələr təmizdirmi? Bax bu suallara cavab tapmaq üçün telekameramızın gözü ilə şəhərə nəzər salmaq qərarına gəldik. Müşahidələrimiz göstərdi ki, Qəbələnin ümumi ekoloji vəziyyəti normaldır. Lakin bununla bərabər müəyyən problemlər də var. Bəzi küçələrdə təmizliyə laqeyd münasibət göstərilir. Əziz izləyicilər, hal-hazırda biz Qəbələnin Köhnə Paslar adlı küçəsindəyik. Gördüyünüz kimi hər tərəf zibilli idi və zibil əlindən tərpənmək olur. Qeyd edək ki, Qəbələ rayon mənzil istismar və kommunal müəssisələri kombinatı şəhərin sanitariya vəziyyətinin yaxşılaşdırılması istiqamətində fəal təşəbbüslər göstərsə də, bəzi sakinlər bu təşəbbüslərə laqeyd yanaşır və nəticədə belə xoşa gəlməz mənzərələr yaranır. Yeri gəlmişkən onu da əlavə edək ki, zibil qablarının həcmdə kiçik olması da antisanitariya vəziyyətinin yaranmasına gətirib çıxarır və bu istiqamətdə problemin həlli üçün müəyyən tədbirlər düşünülür. Yəqin razılaşarsınız ki, turistlərdə ilk təəssürat doğuran mənzərələrdən biri məhz yollar haqqındadır. Bu baxımdan Vəndə və Norquşdağ kəndlərindən Qəbələ rayon mərkəzinə gedən yolda çəkdiyimiz kadrlar heç cür rəsan deyil. Əlbəttə, Malqaranın avtomobil yolunda nəzarətsiz buraxılması həm qəzalara şərait yaradır, həm də yolun təmizliyinə xələl gətirir. Bu baxımdan yaxşı olardı ki, bəzi sakinlərimiz Qəbələmizin mühüm turizm məkanı olduğunu nəzərə alıb belə hallara yol verməyəydilər. Düşünürük ki, öz turizm potensialını gündən günə artırmaqda olan Qəbələmiz daha da inkişaf edərək daim irəliyə gedəcək.